Hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. TV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədli də əvvəlcə anonslara nəzər salaq. Ermənistan Silahlı Qüvvələrinin qalıqlarından ibarət 6 nəfərlik dəstə Azərbaycan ordusunun bölmələrinə hücum etdi. Hücum edən erməni hərbiçiləri məhv edildi. Vətən müharibəsində şəhid olanların və qazilərin ipoteka borcunu sığorta şirkətləri ödəyəcək. Ermənistan parlamentinin qarşısında etiraz aksiyası başlayıb. Dünyada koronavirusa yolxanların sayı 81 milyonu keçdi. Yeni növ koronavirusun aşkarlandığı ölkələrin sayı da artmaqdadır. 2021-ci il ərzində icbari tibbi sığorta bütün ölkədə tətbiq ediləcək. İndi isə daha ətraflı. Dekabrın 27-sində saat 15:30 radələrində Azərbaycanın Xocavənd rayonunun Ağdam kəndi istiqamətində qanunsuz erməni silahlı qrupu və ya ərazidə qalmış Ermənistan silahlı qüvvələrinin qalıqlarından ibarət 6 nəfərlik dəstə Azərbaycan ordusunun bölmələrinə hücum edib. Məlumatı Müdafiə Nazirliyi yayıb, bildirilir ki, nəticədə bir nəfər hərbi qulluqçumuz əsgər Qəmbərov Elmir Rayloğlu şəhid olub. Əsgər Əliyev Emin Süleymanoğlu isə yaralanıb. İlkin tibbi yardım göstərildikdən sonra yaralı hərbi qulluqçumuz tibb müəssisələrinə təxliyə edilib, həyatı üçün heç bir təhlükə yoxdur. Görülən tədbirlər nəticəsində qanunsuz erməni hərbi dəstəsinin 6 üzvü məhv edilib. Bu kimi hal təkrarlanarsa, Azərbaycan ordusu tərəfindən qəti tədbirlər görüləcək. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin ailəsinə dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Azərbaycan Mərkəzi Bankı və Azərbaycan Sığortaçılar Assosiasiyasının birgə nəzarəti ilə vətən müharibəsində şəhid olmuş və ya aldığı xəsarət nəticəsində müvafiq əlillik dərəcəsi almış hərbi qulluqçuların ipoteka kreditlərinin sığorta vasitəsilə ödənilməsi prosesi operativ şəkildə davam edir. Vətən müharibəsində iştirak edərək şəhid olmuş və ya müvafiq əlillik dərəcəsi almış hərbiçilərə ipoteka və kredit zəmanət fondunun xətti ilə verilmiş ipoteka kreditləri həyat sığorta üzrə fəaliyyət göstərən sığorta şirkətləri tərəfindən ödənilir. Bugünədək 3 milyon 235 757 manatlıq ipoteka kreditləri həyat sığortası sahəsində fəaliyyət göstərən sığorta şirkətləri tərəfindən tam ödənilib. Həmçinin şəhidlərimizin vərəsələrinə, xəsarət almış hərbiçilərimizə və əlillik dərəcəsi müəyyən edilmiş qazilərimizə hərbi qulluqçularımızın dövlət icbari şəxsi sığortası çərçivəsində sığorta ödənişinin verilməsi Mərkəzi Bankın nəzarəti ilə dövlət sığorta komissiya şirkəti tərəfindən operativ qaydada həyata keçirilməkdədir. Şirkətdən verilən məlumata görə bugünədək 1053 şəhidin vərəsələrinə və hərbi əməliyyatlar zamanı xəsarət alan 4119 nəfər hərbiçiyə sığorta ödənişi verilib. Həyata keçirilmiş sığorta ödənişlərinin ümumi məbləği 18 milyon 109 850 manat təşkil edir. İctimai Televiziyanın hazırladığı 5 seriyalı 44 gün Zəfər yolu filminin 5-ci hissəsi bugün saat 22:00-da nümayiş olunacaq. Zəfər tariximizə həsr olunan filmi izləməyi unutmayın. Uşağın dırnağı ilə, dişi ilə sökə-sökə düşməndən alıb. Düşməni yoran ordumuz. Ali Baş Komandanın ən kövrək müjdəsi. Ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Şuşadan sonra erməni uzaqlaşıb bir həftə 10 gün tab gətirərdi. Şuşa xəbəri ilə xalqın küçələrə axın etməsi. Paşinyan, nə oldu bəs? Əhval övrəm çox gözəldir. Çünki Qarabağ alındı. Bayraq gününün uğuru, zəfər anlaşmasına atılan Azərbaycan imzası. Arzusundayım ki, gedim mən Şuşanı gedim. Oğlum orada şəhid olub. Tarixə qızıl hərflərlə yazılan qələbə və sərkərdə. Eşq olsun bizim əskərlərimizə. Bax, belə ordu yaratmışıq biz. 44 gün Zəfər yolu filminin son bölümündə. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. 28 dekabr saat 22-də. Davam edirik. Ermənistanda Başnazir Nikol Paşinyanın istifasını tələb edən müxalifət tərəfdarları paytaxt İrəvanda parlamentin binası qarşısında etiraz aksiyası keçirirlər. Əraziyə cəlb olunan polis əməkdaşları parlamentin girişini mühasirəyə alıblar. Aksiya iştirakçıları binaya daxil olan deputatlara ar olsun deyirlər. Nikolsuz Ermənistan şüarı səsləndirirlər. Aksiya zamanı insident də baş verib. Parlament binasının girişində nümayişçilər Hakim Mənim Adımım fraksiyasının deputatı Andranik Kaçaryanın avtomobil
əhalinə yumurta atıblar. Onlar deputatı satqın adlandırıblar. Qeyd edək ki, bugün parlamentin növbədən kənar iclası keçiriləcək. Koronavirus xəbərləri ilə davam edirik. Dünyada koronavirusa yoluxanların sayı 81 milyon nəfəri keçib. Onlardan 57 milyondan çoxu virustan sağalıb, dünyasını dəyişənlərin sayı isə 1 milyon 770 min nəfərdən çoxdur. Koronavirusun ilk aşkarlandığı Çindən yenidən həyəcanlı xəbərlər gəlməkdədir. Belə ki, 1 milyona yaxın insanın yaşadığı Şin rayonu karantinə bağlanır. Rayonda COVID-19-a 7 yeni yoluxma faktı aşkarlanıb ki, onlardan da biri xəstəliyi simptomsuz keçirir. Çin həmçinin koronavirusun daha yoluxucu növünün rast gəlindiyi Böyük Britaniya ilə uçuşları dayandırır. Yaponiya isə ümumiyyətlə azı bir ay müddətinə əcnəbilərə qapılarını bağlayır. Yayılma arealını genişləndirən mutasiya uğramış koronavirus artıq Portuqaliya, İsveçrə, Norveç, Yordaniya, hətta Kanadaya dək gedib çıxıb. Bunun fonunda digər ölkələr vaxt itirmədən virusun sərhədlərini keçməsinə mani olmağa çalışır. Koronavirusun yayılması ilə əlaqədar İsrail də bu il ərzində 3-cü dəfə karantinə gedir. 2 həftə davam edəcək karantin müddətində vətəndaşlar evindən 1 kilometr uzağa gedə bilməyəcək. Bu arada Avropa ölkələrində kütləvi vaksinasiya davam etdirilir. Vaksin ilk mərhələdə risk qrupuna daxil olan insanlara vurulur. COVID-19-a dünyada daha çox insanın yoluxduğu Amerika Birləşmiş Ştatlarında isə prezident Donald Trump nəhayət ki, koronavirusla mübarizədə 900 milyard dollarlıq yardım paketini imzalayıb. Koronavirusun yayılmasının qarşısını alınması məqsədi ilə görülən tədbirlər son günlərdə açıqlanan statistikadakı azalmada özünü göstərir. Sağalanların sayında da artım müşahidə olunur, ancaq buna baxmayaraq pandemiya təhlükəsi qalmaqdadır. Sərt karantin rejimi elan edildikdən sonra koronavirusa yoluxanların sayında azalma müşahidə olunur. Bir neçə gün öncəyə qədər yoluxanların sayı 4000-dən çox olsa da bu bir neçə həftə davam etdi. Sözsüz ki, burada görülən əks epidemik tədbirlərin böyük təsiri var. İnsanlardan tələb olunan qaydalara əməl etməsi, müəyyən qadağaların tətbiq olunması, müxtəlif müəssisələrin bağlanması və s. kompleks tədbirlər hər gün yoluxma sayında azalmalara gətirib çıxartdı. Təbii ki, yoluxmaların kəskin azalmasının əsas səbəbi sərt karantin rejiminin tətbiq edilməsi və əhalinin böyük hissəsinin sərt karantin tədbirlərinə riayət etməsidir. Təbii ki, əvvəlki tətbiq edilən sərt karantin tədbirləri nəticəsində yoluxmaların sayında kəskin azalma müşahidə edilmişdir. Belə ki, birinci tətbiq edilən sərt karantin tədbirləri nəticəsində yoluxmaların sayı gündəlik 20 nəfərə, ikinci sərt karantin tədbirləri nəticəsində yoluxmaların sayısı 40 nəfərə düşmüşdür. İnfeksionist Vüqar Cavadzadə bildirir ki, əvvəlki praktikada da biz sərt karantinin müsbət nəticəsini görmüşdük. Lakin sağalanların sayı artsa da pandemiya təhlükəsinin sovuşduğunu söyləmək olmaz. Biz nəzərə alsaq ki, qarşıdan ilin daha soyuq aylar gəlir. Koronavirus infeksiyası soyuq aylarda daha çox artıb yayıla bilər və bunun üçün insanlarımız daim profilaktik tədbirlərə riayət etməlidir. Gigiyenik qaydalara riayət etməlidir, maska taxmalıdır, sosial məsafə gözləməlidir, ehtiyac olmadıqda isə evdən çölə çıxmamalıdır. Və bir yönəsi nəzərinizə çatdırmaq istəyirəm ki, əvvəlki aylarda, deyək ki, yay aylarında koronavirus infeksiyası ən çox yaşlılar arasında müşahidə edilirdisə, hal-hazır ki, durumda isə yaşlılarla yanaşı, cavanlar arasında, hətta uşaqlar arasında da müşahidə edilir. İnfeksionistin sözlərinə görə hazırda gündəlik yoluxma ancaq test aparılanlarda üzə çıxan rəqəmdir. Lakin evdə olan, test olunmayan xəstələr də var. Əgər biz yenidən arxayın olub profilaktik qaydalara əməl etməsək, yoluxanların sayı arta bilər. Odur ki, olduqca diqqətli olmalıyıq. Maya Sabirqızı, İTV Xəbər. 2021-ci il ərzində icbari tibbi sığorta bütün ölkədə tətbiq ediləcək. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyindən bildirilib ki, icbari tibbi sığortanın tətbiqi ilə sığorta olunanlar ailə həkiminin xidmətindən yararlana biləcəklər. Ailə həkimi sığorta olunanlara ilkin səhiyyə xidmətləri göstərən həkimdir. Təcili və təxirəsalınmaz tibbi yardım istisna olmaqla vətəndaş səhhətində yaranan narahatlıqla bağlı ilk növbədə ailə həkiminə müraciət etməlidir. Ailə həkimi vətəndaşı müalicə etdikdən sonra ixtisaslı tibbi yardıma ehtiyac olarsa, ixtisaslı həkimə göndəriş verilir. Ailə həkimini seçmək və ilkin səhiyyə xidməti üzrə Dövlət Tibbi Müəssisəsində qeydiyyata alınma prosesi sığorta olunanların ilkin səhiyyə xidməti üzrə Dövlət Tibbi Müəssisəsində təhkim olunma qaydası əsasında həyata keçirilir.
Və sonda Böyük Britaniya, Fransa və Belçikada hökm sürən Bella qasırğası bir sıra fəsadlara yol açıb. Birləşmiş Krallıqda daşqın səbəbindən yollar, yaşayış evləri su altında qalıb. Qatarların hərəkəti pozulub, küləyin sürəti saatda 170 kilometrə çatıb. Fransada külək səbəbindən 34 min təsərrüfat işıqsız qalıb. Bir sıra departamentlərdə narıncı təhlükə səviyyəsi elan olunub. Belçikada isə qasırğa güclü külək və qarla müşahidə olunur. Yollar tamamilə buz bağlayıb. Hazırda sahildə küləyin sürəti saatda 120 ölkənin müxtəlif bölgələrində, o cümlədən Brüsseldə 80-100 kilometrə çatır. Qeyd edək ki, Brüsseldə park və meşə zolaqlarına giriş qadağan edilib. Meteoroloqlar isə əlverişsiz hava şəraitinin həftə sonuna qədər davam edəcəyini proqnozlaşdırırlar. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə efiri İTV İdman davam etdirir. Həmkarım Fəridəni təqdimatında. Hər vaxtınız xeyir olsun Fəridə, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun Elnara, İTV İdmanı izləyin. Thank you.